Ağdam işğaldan azaddır. İmarətimizə qayıdacağıq. İmarətimiz artıq bizim yolumuzu gözləyir. Studiyada qonaqlarım var. Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri Elcə Hüquq Hücrə Fəlsəfə Doktor Çingiz Gənizadə və ömrünün həyatını tamamını demək olar ki, Qarabağ klubuna həsr eləmiş. Həmin o Ağdamdakı İmarət stadionunda oynamış Səttar Əliyev qonağımdır. Hər ikiniz xoş gəlmişsiniz. Hoş gördük. Çingiz müəllim, əvvəlcə başlayaq bu işğal olmuş, daha doğrusu işğaldan azad olmuş torpaqlarda vəziyyətlə bağlı müəyyən mənada belə deyə açıqlamalar olmuşdu ki, ermənilər orada yaşaması, onların məskunlaşması, insanları maraqlandıran hüquqi suallar, hüquqi məsələlər var ki, hələ də belə deyək, bu beyinlərdəki sualların qabağında bir nida işarəli cavab lazımdır ki, qoyaq. İstəyərim, bax, bununla bağlı başlayaq ilk olaraq. Çox sağ olun, fürsətdən istifadə edib mən də bütün Ağdamlıları və Azərbaycan xalqını, Azərbaycan ordusunu, Ali Başkomandanı təbrik edirəm. Gözümüz aydın, Ağdamımız özümüzə qayıtdı və inşallah növbəti arzularımız da reallaşar. 5 gündən sonra Kəlbəcər, sonra isə Laçını da bizə təhvil verərlər. Amma haqlı sual verirsiniz ki, və biz dünəndən, sırağa gündən gördük ki, Ermənistana getmiş Dağlıq Qarabağın ərazisindən köçmüş mülki əhali, Ermənistan erməni millətindən olan mülki əhali geri qayıdır. Və haqlı sual yaranır ki, bunlar qayıdır və hansı statusla yaşayacaqlar? Əvvəla qeyd edeyim ki, biz elə müharibə başlayan andan onlara dəfələrdən təklif etdik ki, yəni Ali Başkomandan çıxışlarında, sonra digər siyasi diplomatik yollardan ki, biz mülki əhali ilə vuruşmuruq və onlar qala bilərlər, amma döyüşlərdə iştirak etməsinlər, əllərinə silah götürməsinlər. Bu tamamilə başqa məsələdir. Gələcəkdə yəqin olar, araşdırılacaq kim vuruşub, kim bu qətillərdə, döyüşlərdə iştirak edib. Amma mülki əhali gəlir, gəlsin və Azərbaycan Prezidenti də dedi ki, biz onlara Azərbaycan vətəndaşlarına aid etdiyimiz layiqli bir həyat, yəni yaşam bəxş etmək istəyirik və yasınlar yaşasınlar. İndi müxtəlif suallar olur. Rusiyada bəzi politologlar sərsəm və mənasız açıqlamalar verirlər ki, onlara Rusiya pasportları verilsin. Bəziləri elə fikirləşdirlər ki, Ermənistan pasportu ilə onlar bu ərazidə yaşayacaqlar. Bu belə deyil. Yəni, bu əldə olunan üç tərəfli razılaşmanın bəyanatın mətnlərinə uyğun olaraq, bütün Dağlıq Qarabağ ərazisində daxil olmaqla bütün ərazi Azərbaycanın suveren dövlətinin ərazisidir və bu baxımdan bu ərazidə yaşayan insanlar Azərbaycan hüquqları və qanunları çərçivəsində yaşamalıdır. Bu qanunlar nədir? Birincisi, bura indi geri qayıdan və yaxud da ki, getməmiş olan o indi erməni millətindən olan mülki əhali ilk növbədə Azərbaycan qanunları çərçivəsində yaşamağa məcburdular. Çünki bu dövlətdə yaşayırsa, buna əməl etməlidir. Və Azərbaycan qanunlarına hörmət edərək yaşayacaqlarsa, Azərbaycan Respublikası Konstitusiyasında Azərbaycan vətəndaşlarına verilmiş hüquq və azadlıqlar onlara da şamil olunacaq. Buyursunlar, yaşasın. Amma bir şərtlə, təbii ki, onlar Azərbaycan vətəndaşlığını qəbul etməli və Azərbaycan pasportunu əldə etməlidir. Yəni, bunu edən hər bir erməni millətindən olan vətəndaş qalıb yaşaya bilərlər. Amma kim ki, başqa dövlətin vətəndaşlığını əldə etmək istəyirlərsə və onlar burada yaşamaq istəyirlərsə, Azərbaycanda ikili vətəndaşlıq haqqında qanun yoxdur və qadağan olunur. Və eyni zamanda mən xatırlayıram ki, bir 4-5 il bundan öncə mən Milli Məclisdə olarkən bir qanun qəbul etdik ki, ikili vətəndaşı olan şəxslər vətəndaşlığın birindən imtina etməlidir. Əks halda onlar inzibati və cinayət məsuliyyətinə cəlb olurlar. Yəni, heç kim allanmasın özünü, nə erməni mülki əhali, nə də bizim əhalimiz yəni o dərəcədə belə deyək, bu məsələlərdə narahat olmasınlar ki, bu insanlar burada yaşayıb, başqa dövlətin vətəndaşı olacaqlar, başqa dövlətin qanunlarına hörmət eləyəcək və bizim ərazidə yaşayacaqlar. Bunlar hamısı təbii ki, tənzimlənəcək. Amma bir məsələ də var ki, kimlər yaşaya biləcək? Və biz işğala qədər olan dövrdə bu ərazidə yaşamış və insanlar, mülki əhalidən olan insanlar və onların ailə üzvlərinə şamil oluna bilər ki, onlar sonra indi bu 30 ildə artıblar, törüyüblər və s. Onlar bu ərazidə yaşaya bilərlər. Mən o günü Kəlbəcərdən bir görüntünü gördüm. O deyir ki, mən 25 il bundan öncə bura gəlmişəm, erməni deyir. Amma Kəlbəcər 27 il 6 aydır işğal altındadır və inşallah 5 gündən sonra da bizə təhvil veriləcək. Deməli, bu işğaldan sonra Kəlbəcərə gəlib və bunun burada yaşamaq haqqı, hüququ yoxdur. Yəni, o gedib və qayıtmaya bilər. Əgər qayıdacaqsa da, o bizim Azərbaycan
vətəndaşının evində yaşayıb, gəlib oranı zəbt edib və qanunsuz yaşayıb, ona görə Azərbaycan vətəndaşlığı heç ona verilməyəcəkdir. Yəni kim işğala qədər bu ərazidə yaşayıbsa, onların ailə üzvlərinin artan, törəyən ailə üzvləri də daxil olmaqla onlar bu ərazidə yaşaya biləcəklər. Qanunsuz məskunlaşma, bilərəkdən demoqrafik vəziyyəti artırmaq məqsədi ilə oradan buradan insanların bura köçürülməsi prosesi bilirik ki, baş verib. Bunlar hamısı sıfırlanmalıdır və əvvəlki dövrə qayıdılmalıdır. Yer gəlmişkən artıq Ağdamda məsciddə, Cümə məscidində namaz da qılınıb, əzan səsi sədası Ağdam səmasına yayılıb. Səttar müəllim, siz Ağdamı belə deyək, Ağdamın imarət stadionunda oynamısınız, oranı xatırlayırsınız. Necə xatırlayırsınız? Yəni hər dəfə biz Neftçidə birlikdə çalışmışıq. Orada hər dəfə oradakı təəssüratlar danışırdınız mənə. Bizim elə bölgəmiz var ki, orada futbol bölgəsi, belə deyək, futbol kökü var. Eləsi var ki, məsələn, azarkeşlərin bir o qədər marağı yoxdur, amma Ağdamdan danışanda həmişə bir başqa hisslə, başqa fəxarətlə danışırdınız. İlk öncə mən Azərbaycan xalqını, əsgərlərimizi, zabitlərimizi, ali baş komandanımızı təbrik edirəm. Hər birimizin gözü aydın olsun. Yəni, torpaqlarımız qayıtdı. İnanısız, elə bir ki, sevincimizdən elə bir ki, bir yer tapa bilmirik. Bəlkə də yaşımızın elə dövrü idi ki, belə fikirləşirdik ki, ay Allah, ha vaxt bizə qismət olacaq torpaqlarımız, ha vaxt bizə qismət olacaq, gedək Ağdamımızı, Şuşamızı gəzək. Şükürlər olsun, ali baş komandanımızın stolun üstünə vurduğu yumruqla, cəbhədə bizim ordumuz, əsgərlərimiz, o sücayətləri ilə, döyüşləri ilə, şəhidlərimizə Allahdan rəhmət diləyirəm, yaralı qazilərimizə can sağlığı, tezliklə sağalmaq arzulayıram. Və şəhid anaları, şəhid ataları, bilin ki, 10 milyon xalq sizin yanınızdadır, siz tək deyilsiniz. Və qayıdaq ki, bizim Ağdamımıza, Ağdamda doğulmuşam. Süleyman Sani küçəsində bizim stadionun ətrafıydı. Allah rəhmət eləsin, milli qəhrəmanımız Fred Asifdə. Rəhmətlik Qədir Rüstəmov. Hamısı bizim belə deyək ki, stadionun ətrafında idik. Qonşuluqda yaşayırdı. Bəli, hamımız qonşuluqda idik. Stadiona biz yedirdik nətər. Uşaq vaxtı orada deyək ki, futbol oynayanda biz yedirdik orada bir hasarın üstündən keçirdik oyuna baxmağa. Yəni sevgimiz belə ki, əbədi idi ora. O imarət bizim üçün doğma idi. Və orada uşaqlıq vaxtımızda məşq eləyilə gəldik özümüz Qarabağ futbol klubunda oynamağa. Və Qarabağ futbol klubunu oynadıqca bildi ki, bu başqa bir Qarabağ komandasıdır. Yəni, bu komandanın adını kürəyimizdə daşımaq üçün biz həmişə fəxr eləmişik. O qədər belə deyək ki, danışmalı, o qədər belə günlərimiz, vaxtlarımız bəlkə də çatmaz. Əvvəldən onları danışsaq. Qarabağ klubunun üzərində məcburi köçkün adı artıq götürüldü. Bəli, şükür Allah, şükür Allah ki, Allah qismət eləsin. Mənim öz arzum olmuşdu. Mən 20 il Qarabağ komandasında oynadım. Və Qarabağ komandasında belə Ağdamdan çıxanda özüm-özümə söz vermişdim. Allah rəhmət eləsin Allah Ferdi Bağırova, Allah rəhmət eləsin Asivə. Biz onların qarşısında söz vermişdik. Hətta elə bir vaxt oldu ki, biz rəhmətlik Asivin dəstəsi stadionda yerləşirdi. Biz Elçin Xudadatovudur, Mahir Əliyev idi, mən idim, Məmməd idi. Biz yaxınlaşdıq ki, bəs biz futbol oynamaq istəmirik, biz də sizə qoşulub döyüşmək istəyirik. Allah rəhmət eləsin, indi ruhu şaddır, onların ruhu şaddır. O vaxt bizi qoymadı. Dedi, yox, siz də belə döyüşün. Biz də Ağdama ona görə heç bir komanda mən dəyişmədi. Və dedim, bir arzum oldu ki, buradan Ağdama qayıtmaq, Qarabağ komandası ilə. İnşallah Allah arzımızı yerinə yetirər. Yəni o komanda bizim üçün əziz olub, orada bizim şəhidlərimiz olub, orada dostlarımız olub. 6000 şəhid vermiş, ən çox şəhid vermiş bir rayonumuzu bugün qanqadasız aldıq. Şükür Allah, şükür Allah. Yəni biz o torpaqları ordumuzun gücü ilə aldıq. Biz elə bir vəziyyət yaratdıq ki, onlar Ağ Bayraq qalxızdı. Ağ Bayraq qalxızmasaydılar, bəlkə də Xan kəndində bir dənə erməni əyağı, erməni izi olmayacaqdı. O da onların bir bicdi oldu. Şükür Allahın bugünkü günə biz güclü ordumuzla almışıq Ağdamımızı, torpaqlarımızı, Şuşamızı almışıq. Şuşa alınanda mən ağlaya-ağlaya birinci ilk nizam həkim vardı. Bizdə komandada işləyən, sizin də yadınıza gələr. Mən ağlaya-ağlaya ona səs attım ki, həkim gözünə aydın olsun, Şuşamız alındı. Yəni Şuşa alınmaqla biz bütün Qarabağı demək ki, götürdük. Yəni onlar da gördünüz, o ermənilərin bir, yenə deyirəm ki, bicdikləri üçün
gözlədilər ki, uşaqlarla sonra təslim oldular. Yəni, bildilər ki, sonlarıdır. İndi Allah qismət eləsin, biz qayıdacaq Ağdamımıza. Qayıdacaq Xankəndində stadion var. O stadionda hansısa bir komanda, bir deyək ki, bir Şuşanın komandasını yaradarıq. Xankəndinin adında bir komandasını yaradarıq. Amma Qarabağ Ağdam komandası, qayıdıb Qarabağ Ağdamda, Ağdamımızda oynamalıdır. Çünki orada insanlar var. Çünki o stadionda o qədər insanlar oturub bizim oyunumuza baxıb, indi onlar yoxdur, dünyasını dəyişib. Onların ruhu şad olmalıdır. Onların ruhu sevinsin. Artıq onların ruhu, deyərim ki, bəlkə də qaynadaqçı uçurlar, gözləyirlər. Ağdam bizi gözləyir. Bundan gözləyir. Bundan, nə bilim, tabi elə başqa söz tapa bilmirəm mən. Çingiz müəllim, bu həm də bəyanatın, ayın 10-unda imzalanmış üç tərəfli bəyanatın ikinci müddəasının həyata keçməsi, reallaşması oldu. Və biz tariximizdə ilk dəfə, düzdür, hərbi gücümüzü göstərərək, onun davamı olaraq diplomatiya ilə bir rayonumuzu qanqada vermədən qaytardıq və nəzərə alaq ki, Ağdamda ermənilərin çox güclü istehkamları var idi. Bəli, Ağdam birbaşa Azərbaycanın digər bölgələri ilə təmasda olan, təmas xəttində olan və belə deyək, daha çox ermənilərin hücum gözlədiyi bir ərazi idi. Ona görə çox güclü istehkamlar qurmuşdular Ağdamda, ondan sonra Xocavənd rayonu ətrafında, Ağdərədə və s. Amma Azərbaycan ordusu təbii ki, o taktiki gedişini etdi. O istiqaməti axıra saxladı, cənub bölgəsindən girdi və Şuşada dayandı. Və bu da təbii ki, bizim ordumuzun və ona rəhbərliyi eləyən Ali Başkomandanın uzaq görən bir hərbi strategiyasının nəticəsidir. Amma Ağdam, yəni biz indi bayaq da qeyd etdik, bu əldə olunan üç tərəfli sazişin tələblərinə uyğun olaraq Ağdamın bizə təhvil verilməsi və eyni zamanda digər rayonların da inşallah bir neçə gündən sonra bizə təhvil verilməsi, həm də siz qeyd etdiyiniz kimi diplomatiyanın qələbəsidir. Bilirsiniz, biz onsuz da sona qədər gedəcəkdik. İndi elə burada Salih Məmdə düz qeyd edir ki, biz axıracan gedəcəkdik və artıq Xankəndi ayağımızın altındaydı və digər. Amma bir məsələ var. Birincisi, mülkə əhaliyə münasibət. Yəni, sabah bizə beynəlxalq aləm deyəcəkdi ki, deport elədilər və bu bir hansısa bir, nə bilim, əhalinin deportasiya olunmasıdır. Sonra ermənilər artıq, siz bilirsiniz ki, oktyabr ayından ikinci genosid adı altında təbliğata başlamışlar. Biz bunu istəmirdik. Amma digər tərəfdən, həm də təbii ki, Ali Başkomandan istəmirdi ki, əlavə işçilərimiz olsun, yaralanlarımız olsun və hər bir əskər, Azərbaycan əskəri, Azərbaycan balası dövlətimiz üçün, Ali Başkomandan üçün təbii ki, əzizdir. Bu baxımdan biz Ağdamın, bax, elə dünəndən artıq təhvil vermə prosesi başladı. Qansız, qadasız götürülməsi bəlkə də çoxsaylı bizim işçilərdən yayınmağımız deməkdir. Və bu da təbii ki, sevindiricidir. İndi bir məsələ var. Məsəl üçün, bu digər rayonlarında olanların köçüb getmək məsələsi reallaşdıqsa, biz başqa bir şeyləri görürük. Yəni, bu insanlara biz yaşam hüququ veririk və onlara müəyyən, belə deyək ki, sivil, dünyada ən sivil formada olan hüquqların onlara verilməsini təmin edəcəyimizi deyirik, amma onlar yenə də vəhşiliklər edirlər, yenə də yandırırlar, dağıdırlar. Elə Ağdamı biz bir neçə gündür kənardan görürdük görüntüləri ki, Ağdamı da dağıdırlar, yandırırlar, Kəlbəcəri yandırırlar, talan edirlər, bütün qiymətli əşyalar, onu da daşımışdılar. Hətta Kəlbəcərdə kilsədəki tabloları belə götürüb aparırlar. Evin qapısını çıxardı aparırlar. Bilsiniz, mənə bir şey çatmır. Axı, biz yenə də sizə bir əl uzadırıq ki, qalın, yaşayın. Axı, siz qala-qala, yaşaya-yaşaya, sizin gedənlərinizin birinin qolundan tutmursunuz ki, bunu niyə edirsən? İndi tarixi ədalət bərpa olunubdur da. Bu torpaq Azərbaycanı idi, sahibi gəlib. Bu rayon Azərbaycanı idi, sahibi gəlir. Yandırma, dağıtma, bunu demirlər. Bu erməni xislətidir, bu erməni xəbisliyidir, murdarlığıdır. Yəni, bunlar bilmirəm, mən valla belə təsəvvür edə bilməm ki, ikinci bir millət olsun ki, bu dərəcədə vandal hərəkətlərə yol versin. Axı, bu hərbi cinayətdir, bu insanlıq əleyhinə cinayətdir, bu bəşəriyyət əleyhinə olan cinayətlərdir. Yəni, bunlar səkinmirlər. İndi qalıb yaşayacaqlar, biz bir tərəfdən deyirik ki, sülh məramlar niyə lazım idi, amma eyni tərəfdən mən deyirəm ki, yəni biz bir balaca, belə deyək də, siyasətçilər qeyd edir ki, bu mütləq lazım idi. Çünki bütün həyatları boyu türkə, Azəri türkünə nifrət hissində köklənmiş, gənclərindən tutmuş yaşlısına qədər bir millət və bizə son 30
30 ildə bu cür haqsızlıqları yaşatmış bir millətlə təbii ki, qəlbimiz barışan deyil. Yəni, o mülkü qaydada, qonşuluq əsasında hansısa bir qaynar nöqtələr ola bilərdi, çəkişmələr, dava, dalaş bunlar olmaması üçün mütləq lazım idi. Amma şükürlər Allaha ki, artıq Ağdamda azad olundu və gələcək həyatın tənzimlənməsi yolunu birinci sualıza cavab olaraq dedim ki, Azərbaycan hökuməti bərpa olunacaq, bütün Dağlıq Qarabağda daxil olmaqla ərazilərimiz artıq suverenliyini bərpa eləyirik və Azərbaycan qanunları bərpa olunacaq. Qanunlara tabiəsənsə, mənim, sizin və qonağımızın hansı qanunlar çərçivəsində fəaliyyət göstərirsə, o formada qalıb yaşamaq istəyirsə, buyurun yaşayın. Yoxsa yola çıxdı və biz Laçın dəhlizini saxlayacaq, üzü Yerevana sarı, yolu xoş olsun, çəkilin, çıxın, gedin. Səhətlər mənim, Qarabağ son illər Avrokuboklarda ölkəmizi layiqizə təmsil edir, bütün Avropa, bütün dünya klubumuzu tanıyır. Amma məlum səbəbdən, yəni döyüş bölgəsinə yaxın olması səbəbindən Quzanlıda oynaya bilmirdi və uzun illərdir klub Bakıda oyunlarını keçirdirdi. Bundan sonra isə bizim Avropa Liqası və Çempionlar Liqası oyunlarını Ağdamda, İmarət stadionunda keçirmək imkanımız olacaq. Yəni bu özü bir reallıqdır. Yəni yəqin ki, siz də bir Ağdamlı kimi bunu bizdən daha çox istəyirsiniz. Bəli. Nəinki mən, bunu bütün bəlkəmdə Qarabağ sevərlər, bütün Azərbaycan xalqımız istəyər ki, Ağdam, Qarabağ komandası öz doğma rayonunda hansısa bir, belə deyək, Avropa klubların orada qəbul eləsin. Allah rəhmət eləsin Adil Nadirova. Hələ o 88-də biz çempion olan vaxtı, o dedi ki, mənim bir arzum var ki, gün o gün olsun Barcelona Ağdamda gəlsin oynasın. Gün o gün olsun Avropanın hansısa bir adlı-sanlı klubu bizdə Ağdamımızda qəbul eləyəyin. Allah ruhun şad eləsin. Yəqin ki, ha vaxtsa o vaxt Adil, çatmaz görünürdü bu işi. O vaxtlar yəni belə deyək də, bu vaxtda fikirləşməyə də belə mümkün deyil ki, fikirləşəsən ki, bunun reallığını görəsən. Yəni, belə bir əl çatmaz bir vəziyyət idi. İndi şükürlər olsun, Qarabağın bugünkü heyəti, bugünkü məşqçi heyəti, Qarabağın bugünkü sponsorları, sağ olsunlar ki, Qarabağı elə bir vəziyyətdədir ki, Qarabağ həm Avroliqada öz sözünü deyir, həm Azərbaycan çempionatında öz sözünü deyir, Çempionlar Liqinə düşdü Azərbaycanın tarixində ilk olaraq. Yəni, bizim hamımız, bütün Ağdamlar bunu ürəkdən istəyər ki, inşallah tezliklə imarətimizdə Ağdamın Qarabağ komandası öz oyunların doğma rayonunda oynamağı arzulayıram. Yer gəlmişkən, biz bütün rayonlarımızın, azad olan rayonlarımıza baxırıq, hamısı yəni, talan edilib, yandırılıb, yəni, yaşanılası halda deyil. Prezident də öz çıxışında təzminat məsələsinə toxundu və bu çox ciddi bir məsələdir əlbəttə ki, təzminatı biz həm Zəngilanı, həm Qubadlıya, ümumiyyətlə azad etdiyimiz bütün torpaqlardakı vəziyyəti görürük. Düzdür, biz güclü dövlətik, biz bərpa edəcəyik bütün torpaqlarımızda, yaşam üçün hər şey edəcəyik. Amma bu təzminat məsələsinin tələbi aydındır. Alınması istiqamətində hansı işləri görmək davamlı olaraq lazımdır? Siz əgər xatırlayırsınızsa, səhifiyyətlərimizə 9 noyabr tarixdə Canan Prezident tərəfindən sərəncam verildi və 27 sentyabrdan bu tərəfə müharibənin yəni son gününə qədər. Hələ müharibə bitməyib, hələ adicə atəşkəsdir və bir şey də qeyd edeyim ki, Rusiya Federasiyasının prezidenti 2 gün öncə Rusiya bir kanalında müsahibə zamanı çox ciddi bir məqamlara toxundu ki, Dağlıq Qarabağ və bütün işğal olmuş ətraf rayonlar Azərbaycanın ərazisidir və eyni zamanda dedi ki, bu atəşkəsin pozulması Ermənistanın süqutudur, intiharıdır, daha doğrusu. Yəni, onlar hansısa bir formada bunu ayın birinə qədər pozmağa cəhd edəcəklərsə, yerdə qalan qırılmış dizlərini yox, artıq onurğa sütununu vurub qıracaq. Və təzminat məsələsi. Ermənistan törətdiyi hərəkətlərə görə iki məsuliyyət daşıyır. Biri, biz elə hesab edirik ki, Azərbaycan Respublikası Prokurorluğu tərəfindən hazırda aparılan əməliyyat və istintak işlərinin nəticəsi olaraq Ermənistan tərəfindən Azərbaycana vurulan, Azərbaycana qarşı törədilən müharibə cinayətlərinin araşdırılmasıdır və eyni zamanda insanlıq və bəşəriyyət əleyhinə törədilən cinayətlərdir. Bu cinayət məhkəməsində bunun, yəni bu əmri verənlər, bunu icra eləyənlərin məsuliyyətinə baxılmasıdır, bu cinayət məsuliyyətidir. Amma digər tərəfdən təzminat məsələsidir və bayaq qeyd etdiyim kimi o cənab prezidentin məlum sərəncamında bu müddətdə vurulan zərərin hesablanması mülki əhaliyə, infrastruktura, sahibkarlıq subyektlərinə. Amma artıq biz torpaqlarımızı işğal etdikcən, bizim rayonlarımızı, kəndlərimizi
tamamilə dağıdıblar və təbii ki buna təzminat verməlidirlər. Və buna görə də Azərbaycan dövləti yəqin ki yaxın vaxtlarda dünyada məşhur qiymətləndirici bir təşkilatlar var. Bu təşkilatların beynəlxalq ekspertlərinin iştirakı ilə bütün ərazilərimizdə qiymətləndirmə işinə başlayacaqlar. Bu zaman apara bilər 6 ay, 1 il və s. Çünki həmin ərazilər minalanıblar böyük əksəriyyəti və ora giriş çıxış biraz çətin ola bilər. Amma bütün hallarda Ermənistan dövləti Azərbaycan dövlətinin ərazisini işğal etdikdən sonra onun mülki əhalinin yaşadığı ərazilərdə törətdiyi bu vandal hərəkətlərinə görə təzminat vermədilər və bu istiqamətdə də Azərbaycan dövləti öz işini aparır və bu da milyardlarla ölçülən bir təzminatdan söhbət gedir. Dünya təcrübəsində bu var. Mən qısaca deyim, İraqın Küveytə yəni hücumu nəticəsində 2000-ci ilin əvvəllərində belə bir hücum oldu və müharibə dayanan kimi İraqa qarşı İraq milyardlarla təzminat verməli oldu və Almanya faşisti Yahudi millətinə verir, hazırda Yunanistana ödəməsi var və digər elə Rusiyanın özünə də o vaxtı o təzminata görə yüzlərlə, minlərlə vaqon Almanyanın sərvəti daşındı Rusiyaya. Və çünki artıq Almanya dövləti yox idi, o ərazidə olan sərvətlər daşındı. İndi o təzminatın ödənilməsi maddi şəkildə olacaq, başqa bir şəkildə olacaqdır və bu gələcəyin işidir. Amma Ermənistan iki istiqamətdə cavab verməlidir. Müharibə cinayətləri törətdiyinə görə və insanlıq əleyhinə cinayətlər törətdiyinə görə onlar beynəlxalq cinayət məhkəməsi qarşısında məsuliyyət daşırlar və bizə vurduqları bu zərərlərə görə, vandal hərəkətlərinə görə də iqtisadi təzminat qaldırılacaq və bu da tam əminliklə deyirəm ki, gec-tez onlar o təzminatı, yəni bu işə baxan məhkəmələr tərəfindən Ermənistan üzərinə qoyulacaq. Yeri gəlmişəm, bir cümləndə deyim, Ermənistanın işğalçı olmasını əsas sübut edən Çıraqov və qardaşlarının işi var 2015-ci ildə. Orada onların işində, 6 nəfərin iddiası əsasında, hər birində yazılır ki, Ermənistanın işğalı nəticəsində bunlar bu zərərə düşüblər və təzminatı Ermənistan üzərinə qoyublar. Deməli, prezident hüququ var və biz ümumilikdə dövlət olaraq və fərdi vətəndaşlar olaraq bu iddiaları qaldırıb o təzminatları alacaq. Çingiz müəllim, təşəkkür edirəm. Səttar müəllim, təşəkkür edirəm. Təzminat demişkən, bizdə futbolçular, əzizən futbolçular gəlib burada belə deyək, şərtin, müqavilənin bir şərti yerinə yetirilməyəndə necə təzminat istəyib və alırdılarsa, son qəpiyinə qədər. Bəli, son qəpiyinə qədər bizim əlimizdəki əsaslardır ki, dəmir əsaslar, biz bu təzminatı qəpiyinə kimi alacağıq. Bu, beynəlxalq hüquqla tənzimlənən bir prosesdir. Ona görə də biz əminəm ki, buna nail olacaq. İnşallah. Çingiz müəllim, Səttar müəllim, təşəkkür edirəm. Ağdamda görüşənə dək. İnşallah. Hələlik himarətimizə qayıdacağıq az qalıb.